Buyurun. Axşamınız xeyir, Nahid bəy. Hər vaxtınız xeyir olsun. Nahid bəy, mən sizin Səid bəylə aranızda olan diskussiyadan, yəni bir neçə məqama toxunmaq istərdim. Yəni burada bu günləri sizin Şeyx Nəsrullah dediyiniz insanların meydana çıxması və insanlar arasında təxribat yarada bilməsi. Əslində, belə bir insanın yəni, bu günləri meydana çıxması təbiidir. Burada qeyri-təbii bir şey yoxdur. Yəni, bu cür insanlar daha çox da ola bilər. Rejim, yəni, hansısa bir yerdə təhlükə gördükdə özünün bu cür insanlarını ora göndərə bilər. Amma bunun bu günləri yəni, bu qədər insanları çaşqınlığa sala bilməsi və manipulyasiya edə bilməsinin səbəbləri bu səbəblər ondan irəli gəlir ki, çox təəssüflər olsun ki, Azərbaycan insanları ictimai siyasi şuuru çox aşağı səviyyədədir. Yəni, çox inkişaf etmədiyindəndir. Yəni, çünki ümumən müxalifətə belə, çox belə, necə deyim, yəni, müxalifəti ümumi anlayış kimi qəbul edirlər. Yəni, daha əvvəllər, yəni bir 10 il bundan qabaq, 7-8 il bundan qabaq, durum daha pis idi. Yəni, ümumiyyətlə, cib müxalifətinin həqiqi müxalifəti belə insanlara ayıra bilmirdi. Və bu günləri indi şükürlər olsun ki, indi sizin vasitənizlə bu Avropada olan blogerlərin vasitəsilə, müəyyən media resursların vasitəsilə mariflənmə aparılıb və bu günləri cib müxalifəti ilə real müxalifət arasında artıq, belə deyim də, vitrində görsənən, yəni öndə görsənən cib müxalifəti ilə real müxalifəti seçə bilirlər. Amma pərdənin arxasında olan müxalifətləri hələ o qədər yəni, siyasi şüur inkişaf etməyib ki, onları da seçə bilsinlər. Yəni, ona görə bu sahədə hansısa bir işlər aparmaq lazımdır. Yəni, sizin efir vasitəsindən insanları maarifləndirici işlər aparmaq lazımdır. Bir də siz bir mövzuya toxundunuz, İsa Qəmbər Müsavat Partiyası və Arif Azılı. Ümumiyyətlə, mən bunun tərəfdarı deyiləm ki, ümumiyyətlə, müxalifət adı gələndə, Milli Şura ilə, Azərbaycan Xalq Cəhvəsi ilə Müsavat Partiyası başında Arif Azılı və İsa Qəmbər olmaqla bir tutulsun. Yəni, bunlar tamam fərqli bir qüvvələrdirlər, tamam fərqli. Yəni, Müsavatı başda Arif Azılı və İsa Qəmbər olmaqla mən siyasi cəhətdən bir meyit görürəm. Yəni, heç bir gələcəyi olmayan bir partiya görürəm. Yəni, bütün öz resurslarını tükətmiş bir partiya görürəm. İndi ola bilsin ki, partiyada yenilənmə, canlanma və başqa bir yəni, başqanla başqa bir liderlə yenilənmə gedə bilər və canlana bilərlər. Bu başqa mövzudur. Yəni, bu günləri bu sahədə işlər aparmaq lazımdır. Bu sahədə bu günləri siz Arif Hazılı və yaxud müsabət haqqında hansısa faktları ortaya qoyaraq insanlar buna ümumi baxırlar və başlayırlar belə deyək də, bəd güman olmağa. Yəni, başlayırlar ki, ay, bəs bizdə heç nə alınmır, biz inam elədiyimiz partiyalar, bu da bizim müxalifət, yəni müxalif fikirli insanlarımız, bunlar da saxtınsır. Yəni, bu sahələr üzrə sizdən çox xahiş edərdik ki, insanlar üçün maarifləndirici işlər aparmaq lazımdır ki, belə işlərin yəni, təbii olduğunu başa düşsünlər və bu cür, sizin dediyiniz Şeyx Nəsrullah kimi insanlar, yəni çaşqınlıq yarada bilməsinlər cəmiyyətdə. Çox sağ olun bəy, minnətdaram zənginizə görə. Təşəkkür edirəm. Sağ olun.